قُلِ اللَّهَ أَعْبُدُ مُخْلِصًا لَهُ دِينِي. بسم الله الرحمن الرحيم. الحمد لله رب العالمين، والصلاة والسلام على أشرف الأنبياء والمرسلين نبينا محمد وعلى آله وأصحابه أجمعين. رب اشرح لي صدري ويسر لي أمري واحلل عقدة من لساني يفقه قولي. اللهم علمنا ما ينفعنا وانفعنا بما علمتنا وزدنا علما. وبعد، محترم kardeşler, İbn Cema'a rahimahullah'ın ilim talebe ehlinin ve ilim talebesinin edepleri barədə kitabının şərhinə devam edirik. Kitabın ikinci qismini, birinci fəslini bitirdi. Hansı ki alimin, ilm əhlinin öz nəfsinlə bağlı olan ədəbləri, 12 ədəbi zikr elədiyi, onları bitirdik. Və sonra ikinci fəsil gətirir ki, alimin dərsində olan ədəbləri fəsli. Yəni, alimin öz dərsində dərs keçdiyi zaman, ilm əhli dərs keçəndə hansı ədəblərə sahib olmalıdır, onu gətirir və bunun da altında 12 dənə, yenə 12 dənə ədəb gətirir. Və bu ədəblərdən birincisini deyir ki, odur ki, əgər ilm əhli ilm məclisinə dərsə getməyə hazırlaşarsa, gözəl şəkildə dəstəmaz alır, təmizlənir, ətirlənir, ən gözəl paltarını geyinir. Yəni zamanında, hansı ki ilm əhlinə yaraşan bir şəkildə paltar geyinir və bunun da hamısının məqsədi nə olur? İlmi təzim etmək olur və şəriəti uca tutmaq məqsədi ilə bunu edir. Necə ki İmam Malik rahimehullahın yanına insanlar gələndə ki ondan hədis öyrənsinlər, o qüsl olardı, ətirlənərdi, ən təmiz və ən gözəl paltarını geyinərdi. Ridasını üstünə geyinərək, başına bağlayaraq sonra öz kürsüsündə oturardı. Və həmçinin bunları edəndən sonra deyərdi ki, mən istəyirəm ki, Allah Rəsulü sallallahu aleyhi və səlləmin hədislərini təzim edim. Və sonra şeyx gətirir ki, iki rükət istixarə namazı qıla, əgər məkruh vaxtında deyilsə və məqsəd niyyəti də elmi yaymaq, elmi insanlara öyrətmək olsun, faydaları, şəri faydaları insanlara çatdırmaq olsun. Bu istixarə məsələsində alimlər danışırlar ki, əgər insan bir dəfə, ilk dəfə dərsə başlayırsa, əgər ilm əhli bir dərsə başlamaq istəyirsə, hər hansı bir kitabın şərhinə başlamaq istəyirsə, bəli, o zaman yəni o kitabı başlayayım, yoxsa başqa bir kitabı başlayayım deyə istixarə etməsində bir problem yoxdur. Necə ki, Şeyx Salih Hafizahullah şərhdə gətirir. Amma deyir, hər dərs, yəni bir kitabı başlayıbsa, hər gün dərsə gedəndə istixarə qılmağa gərək yoxdur. Həmçinin Ömər radiyallahu anhına gəlir ki, Muvattada necə ki İmam Malik rəvayət edir. İmam Malik rahimehullah Ömər radiyallahu anhudan rəvayət edir ki, Ömər radiyallahu anh istəyərdi ki, həmişə elm tələbələri ağ geyinsin. Çünki ağ geyinmək şəriət və ürf tərəfdən, yəni təriflənən, bəyənilən bir geyim sayılır. Və burada şeyx bunun sonunda İbn Cema'a rahimehullah burada deyir ki, nin məqsədi, niyyəti bunların da hamısında niyyəti olur ki, elmi yaymaq, elmi insanlara öyrətmək, faydaların, şəri faydaların yayılmasıdır. Və elmdə niyyət, alimlər gətirir ki, elmdə niyyət 4 şey üzərində qurulur. Yəni elmdə insan elm öyrənəndə, elm tələb edəndə və yaxud öyrədəndə ümumiyyətlə 4 dənə niyyəti özündə cəm etməlidir. Bax, bu 4 niyyəti cəm edərsənsə, inşallah bu ixlasla və Allah üçün öyrənilən bir elm olar. Birincisi, niyyət edirsən ki, cahilliyi özündən qaldırasan. Özündə olan cahilliyi qaldırmağa niyyət edirsən. İkincisi, başqasındakı cahilliyi qaldırmağa niyyət edirsən. Yəni, insanların arasında elmi yaymağa niyyət edirsən. Ki, onlarda da olan cahillik qalıqsın. Onlara da Allahın dinini öyrədəsən. Üçüncü niyyət, öyrəndiyin elmə əməl etməyə niyyət edirsən. Ki, mən bunu öyrənirəm eyni zamanda, həm cahilliyi qaldırıram, həm başqalarına öyrətmək üçün öyrənirəm ki, onlardan cahilliyi qaldırırım, həm də öyrənirəm ki, öyrəndiyim elmə əməl edim. Və dördüncü niyyətdə elmin qorunması üçün, onun yox olmaqdan, zay olmaqdan qorumaq üçün öyrənirsən. Yəni, bu dörd niyyəti mütləq cəm etməlisən. Yəni, niyyət edirsən ki, yəni, məsələn, əgər təsəvvür elə, heç kəs elm öyrənmir, heç kəs Allahın dinini öyrənməklə məşğul olmur, bu elm bu şəkildə zay olub gedir. Yəni, bu zay olmaqdan qorumağa elə niyyət edirsən. Və bu dörd niyyəti Şeyx Salih getirir ki,
4 niyyət edən mütləq insan özündə cəm etməlidir ki, onun niyyəti Allah üçün olsun. Və sonra Şeyx Rahimullah ikinci ədəb gətirir. İkinci ədəb deyir ki, evindən çıxanda sünnədə gələn şəkildə evdən çıxan duanı oxuyursan, yəni elm məclisinə gedərkən o duanı oxuyursan. Düzdür, burada Şeyx başqa bir zikir dua da gətirir. Amma həmin hədis zəif olduğu üçün oxumağa gərək görmədim. Və məclis, elm məclisinə gəlib çatdıqda oturanlara salam verir. Sonra əgər məsciddə qılırsa, iki rükət salam namazı qılaraq oturur. Birinci Allah Azza və Cəlləyə dua edir ki, onu müvəffəq eləsin. Allah Tealanın onu qorunması üçün dua edir. Və üzü qibləyə tərəf oturur. Və vüqar və sükunətlə oturaraq, təvazükar bir oturuşla oturur. Və oturduğu zaman bardaş qurmaq ədəblərdəndir və yaxud elm əhlinə, elm tələbələrinə yaraşan bir şəkildə oturmaq ədəblərdəndir. Və həmçinin oturduğu zaman ayağını uzatmaq və yaxud insanların xoşuna gəlməyən bir şəkildə oturmaq və yaxud söykənərək bir tərəfinə uzanaraq oturmaq bu şeyin hərəkətlərdən çəkinməsi lazımdır. Və eyni zamanda elm məclisində əl hərəkətlərinə fikir verməsi və şərh gətirir ki, barmaqlarını şıqıldatmaq bu kimi hərəkətlərdən də özünü qorumalıdır. Və eyni zamanda çox gülməkdən, çox zarafat eləməkdən özünü qoruyur. Çünki deyir ki, bu insanın heybətini azaldan bir şeylərdəndir. Necə ki, sələflər deyiblər ki, kim çox zarafat edərsə, insanların gözündə yüngülləşər. Kim bir şeyi çoxaldarsa, həmin şeylə tanınar. Eyni zamanda şeyx gətirir ki, ədəblərdən, yəni nə zaman dərs keçmək lazımdır, hansı hallarda dərs keçir, gətirir ki, ac olanda, sus olanda, fikirli olanda, qəzəbli olanda, yuxulu olanda, yaxud qəlbində sıxıntı olanda bu halda dərs verməsin və ya fətva verməsin. Həmçinin çox ağırdıcı, yəni kəskin soyuqda və çox şiddətli istidə dərs keçmək məsləhətdir. Çünki insan həmin vaxtı fikrini toplaya bilmir, zehnini bir yerə cəm edə bilmir, nə danışdığını bilməyə bilər və savab olmayan, doğru olmayan bir şəkildə fətva verə bilər. Ona görə də bu məsələləri, elm əhli həmişə bu məsələlərə diqqət göstəriblər ki, insan bu məsələlərə də mütləq diqqət göstərsin, zehnini cəm edəcək bir şəkildə olduğu halda o zaman dərs verə bilər. Və sonra Şeyx Rahimullah üçüncü ədəb gətirir ki, üçüncü ədəb odur ki, bütün oturanların görəcəyi bir şəkildə hündür bir yerdə otursun. Necə ki, sahab gəlir, Sünən Nəsai də gəlir, Əbu Davud və Nəsai rəvayət edir ki, Peyğəmbər sallallahu aleyhi və səlləm bizdən tələb elədi ki, onun üçün hündür bir yer düzəldək, hansı ki, qərib olan, kənardan gələn onu tanısın deyə və biz də ona palçıqdan, yəni bir oturacaq düzəltdik ki, Peyğəmbər s.ə.v. də onun üzərində otururdu. Və bunun səviyyəsi necədir? Səviyyəsi odur ki, məqsəd insanların görməsidir. Yəni, şəri məqsəd nədir burada? İnsanların həmin səni görməsidir. Və burada o da bir alimə getirir ki, bir dirsək, yəni təxminən 50 santi hündürlüyündə olarsa yetərlidir. Amma daha çox hündürdə oturmaq sultanların, yəni ki, yaxud təkəbürlü insanların sifəti olduğu üçün elm əhlinə yaraşmış ki, çox hündürdə oturaraq insanlar da çox aşağıda olması və bu, bəyənilən bir şey deyil. Və ona görə sünnədə gəlib ki, xütbə verəndə minbər də 3 pilləkəndən artıq olmamalıdır. Sünnədə bu şəkildə gəlib. Çox yüksəyə çıxmaq, yüksəyə danışmaq da ədəblərdən deyil. Və gətirir ki, elm əhlini, əgər məclisində, onun məclisində elm əhli varsa, onlara hörmət göstərir. Yəni, həmçinin yaş baxımından daha yaşlı insanlar varsa, salah əhli, islah insan, yəni əməli salih insanlar varsa, şərəfli, hörmətli insanlar varsa, onların hərəni öz məkanına görə qiymətləndirərək öz məkanında özünə yaxın tutur. Və geridə qalanlara isə yəni, yumşaq davranır, gözəl şəkildə davranır. Onlara gözəl şəkildə salam verir, onlara təbəssüm edir, onlara, yəni, və İslamın da ədəblərindən də belə deyənə deyib, böyüklər üçün ayağa qalxmaqdır. Və böyüklər üçün ayağa qalxıb, onları ayaqsa salamlamaq və bu, bəyənilən əməllərdəndir və burada da
məkruh olan heç bir şey yoxdur. Həmçinin deyir ki, alimləri ikram eləmək, alimlərə hörmət göstərmək və elm tələbələrinə hörmət göstərmək barədə gətirir ki, Şeyx Rahimullah kifayət qədər dəlillər var. Həmçinin dərsində ehtiyac qədər sağa sola çevrilə bilər. Yəni, insanların üzünə baxmaqda ehtiyac qədər baxır. Və bir insanla danışırsa, həmin insanın üzünə baxmaq da onun ədəblərindəndir və onun ona tərəf çevrilərsə, hətta uşaq olsa belə ona tərəf çevrilib baxır. Çünki insanların üzünə baxmadan onlarla danışmaq, onlardan üz çevirmək deyir, təkəbbürlü insanların əməllərindəndir. Lakin burada da bir məsələ var ki, burada əgər ehtiyac varsa, insan məşğul deyilsə, bunu edir. Amma məşğul olarsa, yəni çevrilib baxmaya bilər və buna dəlil nədir? Buxari Müslim rivayətində, yəni necə ki, bədəvi ərəb gəlir, Peyğəmbər sallallahu əleyhi və səlləmə deyir ki, sual verir ki, qiyamət haqqında sual verir və Rasulullah sallallahu əleyhi və səlləm həmin vaxtı insanlarla hədis edir, insanlara dini əhkamları anladır və Peyğəmbər sallallahu əleyhi və səlləm ona cavab vermir və sahabələr öz arasında ixtilaf edirlər ki, bəziləri deyir, Rasulullah sallallahu əleyhi və səlləm onu eşitdi, lakin onun dediyinə görə onu bəyənmədi. Yəni, elə bir sual verməyi bəyənmədiyi üçün ona cavab vermədi. Başqaları da deyir ki, xeyr, Peyğəmbər sallallahu əleyhi və səlləm onu eşitmədi. Və Rasulullah sallallahu əleyhi və səlləm sözünü bitirdikdən sonra çevrilib deyir ki, qiyamət barədə soruşan insan hardadır? Həmin bədəvi ərəb qalxı deyir, ya Rasulullah, buradayam. Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, əmanət zay olduqda, əmanətə xəyanət baş verdikdə qiyaməti gözlə. Həmin bədəvi soruşur ki, əmanətə xəyanət nə zaman baş verir? Peyğəmbər sallallahu əleyhi və səlləm deyir ki, əgər işi öz əhli olmayana tapşırılanda artıq əmanətə xəyanət edilir və qiyaməti gözlə. Və bu dəlildir ki, Peyğəmbər sallallahu əleyhi və səlləm yəni bizə bu əməli olaraq bizə öyrədir ki, insan birinlə danışırsa, insanlara vaaz verirsə, möizə edirsə, həmin vaxtı birinci ədəbdən deyir ki, onun sözünü kəsib sual vermək, necə ki, bu elm tələbəsinin ədəblərində gələcək, ayrıca bu barədə Şeyx Rahimullah danışır. Bundan başqa da ətta desə, alimin də və yaxud elm əhli də ona cavab verməyə bilər. Sözünü yarımçıq kəsməyərək sözünə davam edə bilər və bu əslində belə olmalıdır. Sözünü bitirdikdən sonra həmin insana çevrilib, onun sualına cavab verə bilər. Sonra Şeyx Rahimullah dördüncü ədəb gətirir ki, bəhsdə və tədrisdə dərsinə başlamazdan öncə insanlara dərs verməzdən öncə birinci Allahın kitabından müəyyən qədər oxumaq, Quran oxumaq və bu nədir? Məclisi Quranla açmaq sələflərin keçmiş adətindən olub və bundan məqsəd Quranla təbərrük etmək olubdur. Və sonra deyir ki şeytandan Allaha sığınır Bismillah, Rahman, Rahim deyir. Təbii ki, şeytandan Allah sığınma məsələsində Şeyx Salih Əl-Usimi Hafizəllah gətirir ki, bu yalnız Quran oxumağa aiddir, amma elm məclisinə başlayanda Əuzu billəh minə şeytanən racim deyilmir. Yəni, biz o məsələləri ki, müəllif deyib, o məsələdə daha doğru olan görüş varsa, onu mütləq biz qeyd eləməliyik, üstündən keçməməliyik. Amma Bismillah, Rəhmən, Rəhimlə başlamaq bu barədə olub və Allah Azə və Cəlləyə həmd və sənalar edir. Peyğəmbər sallallahu əleyhi və səlləmə, onun əhl-i beytinə, sahabələrinə, Peyğəmbər sallallahu əleyhi və səlləmə salavat gətirir əhl-i beytinə və sahabələrinə razı olduğunu söyləyir və şeyxləri üçün, öz nəfsi üçün, şeyxləri üçün dua edir və məclisdə olanlar üçün dua edir, öz valideynləri üçün dua edir və bəziləri deyir ki, insan dua etdikdə birinci öz nəfsindən başlayır və bu da ədəb baxımından, yəni ümumiyyətlə, asıl olan budur deyir. Bəziləri isə deyir ki, yox, özünü axıra saxlayır təvazökarlı olaraq. Amma Şeyx Salih Hafizəllah gətirir ki, ibadət məsələlərində isar, yəni başqasını öz nəfsindən üstün tutmaq deyən bir şey yoxdur. İnsan ibadət məsələlərində həmişə öz nəfsini önə çəkir. Lakin iki hal var ki, o iki halda başqasını öz yerinə çəkə bilərsən. Onlar hansı yerə, hansı hallardır? Birincisi, başqasını öz yerinə o salih əməldə çəkməklə hansı ki, onu özün itirməmiş olursan. Məsələn, insan məscidə girir, izdihamlı bir məscidə, başqa birisi ilə məscidə girir və namaz qılmaq üçün, salam namazı qılmaq üçün yalnız bir nəfərlik yer var.
Və birinci öz yoldaşını çəkir ki, sən qıl, sonra mən qılaram. Yəni burada fərq eləməz. Birinci sən qıldın, birinci o qıldı. Burada hansı ki onu isar eləməklə, onu üstün tutmaqla sən o fəziləti itirməmiş olursan. Bu birinci haldır. Yəni başqasını insan öz üstündən, öz nəfsindən üstün tutmağın caiz olanın birinci halı. İkinci hal isə başqasını üstündən tutur ki, hansı ki sən də onunla bərabər eyni şeyi və yaxud onun fəzilətlisini edə bilərsən. Məsələn, məscidə girdin, görürsən ki, məsciddə bir dənə Quran qalıb. İki nəfər girdin, ikiniz də Quran oxumaq istəyirsiniz. Sən bilirsən, sənin dostun Quran oxumağı bilir, lakin əzbər bil. Məsələn, sən isə Quranı əzbərdən bilirsən. Məsələn, cümə girdin, Kəhf surəsini oxumaq istəyirsiniz. O zaman Quranı ona verirsən və sən əzbərdən oxuyursan. Və sən də fəziləti itirməmiş olursan bu şəkildə. Və bu da, yəni isərin caiz olmayan, yəni başqasının, insanın öz nəfsinin üstün tutmasının caiz olma yollarındandır. Və buna da ümumi olaraq alimlər dəlil gətirirlər. Peyğəmbər s.ə.v-in məşhur hədisi var ki, asıl odur ki, insan ibadətlərdə birinci öz nəfsindən başlayır. Necə ki, hədisdə gəlir ki, İbdə bi nəfsik, summa bi mən təul. Peyğəmbər s.ə.v bir ki, birinci özündən başla, sonra isə əlinin özündən sonra gələn əlinin altında olanlardan və eyni zamanda bu əslə görə, yəni insanın savab əməllərdə yarışma hədisinə görə, yəni ki, yaxşı əməllərdə yarışın, həmçin bu barədə gələn ayələrə görə insan həmişə, məsələn, gəldi səfə, qardaş, sən irəli keç deyə, birinci səfə başqasını keçirməməlidir, həmişə özü həris olmalıdır. Yaxşı əməllərdə asıl odur ki, özü həm həris olmalıdır, yalnız dediyimiz hallar istisnadır. Allah təala istəyirəm ki, biz də eşidib faydalanlardan eləsin, eşidib yaxşısına tabi olanlardan eləsin. Subhanak Allahumma bihamdik, əşhədən lə iləhə illə əstəğfiruka və ətubu ilik. إنما المؤمنون الذين إذا ذكر الله وجلت قلوبهم